İran heç bir əsas olmadan Azərbaycan vətəndaşlarını bu ölkədə həbs edir, təqib edir. Ortada fakt olmadan casusluqda ittiham edir. Tüm bunların fonunda Tehran nədənsə Bakının İrana səfər etməmək çağırışına təəccüblənir və bunda da İsrail bizi axtarır. Belə ki, bu arada İran Xarici İşlər Nazirliyi rəsmi nümayəndəsi Nasir Kanani bunun da günahını İsrailin üstünə atır. Stat. Azərbaycan Xarici İşlər Nazirliyi öz vətəndaşlarına İrana getməklə bağlı xəbərdarlıq edib. Bu, siyonist rejimin prezidentinin Bakıya son səfəri zamanı apardığı siyasətin eynisidir. Azərbaycan Xarici İşlər Nazirliyi vətəndaşlarını İrana səfər etməməyə çağırır. Bu, saxta uşaq qatili və işğalçı rejimin prezidentinin bu yaxınlarda Bakıya səfəri zamanı qəbul olmuş eyni siyasətdir. Azərbaycan xalqını qorxutmalı olan sivil və İslami İran deyil, İsrail bizim siyasətimiz vizanı ləğv etmək və Azərbaycanlı bacı qardaşlarımıza qollarımızı açmalıdır. Qarşılıqlı hörmət çərçivəsində təbii ki, qonşuluq siyasətinin davam etdirilməsi gündəmimizdə əvvəldə gəlir. Statın sonu. Sözü gedən məsələni başqa xəbərə şərh edən Payfoğlu Məhəmməd Əsədullahzadə isə hesab edir ki, bütün bunlar İranın Azərbaycana qarşı destruktiv siyasətinin nəticəsidir. Belə ədalətsiz siyasətin nəticəsidir ki, Azərbaycan vətəndaşı İranda cəsus kimi həbs edilir. Belə halların baş verməsi isə heç də birinci hal deyil. Ümumiyyətlə, farşovinizmi Müsəlman cildində regionda hərbi qarşıdurmaya və terrora xidmət edən bir siyasət ortaya qoyub və İsraili bəhanə edərək öz çirkin siyasətini pərdəliyir. İran İslam Respublikası adı ümumiyyətlə bu dövlət üçün yaranır. Bu Persiyadır və hakimiyyətdə olanlar İslamdan uzaq bir rejim olaraq insanlara qarşı terror siyasəti həyata keçirir. Tehran rejimi çox söz deyə bilər. Onların əsas hədəfi Azərbaycan xalqını qorxutmaq və türkliyə qarşı siyasət aparmaqdır. Azərbaycanlı tələbənin həbsi də göstərir ki, vətəndaşlarımız üçün bu ölkəyə getmək təhlükəsizlik riskidir. Bu ilin yanvarında məlum olduğu kimi səfirliyimizə qarşı terror aktı həyata keçirildi. Ordusunu sərhədlərimizə yeritdi. İndi durub saxtakarcasına qardaşlıqdan danışırlar. Bas rejiminin mahiyyəti bundan ibarətdir. Dildə dostluq, reallıqda düşmənçilik. Hesab edirəm ki, Azərbaycan Xarici İşlər Nazirliyinin bəyanatı obyektivdir. Çünki Molla rejimi xalqımıza qarşı hər cinayətə əl atır. İranı biz Persiya adlandırmalıyıq. Çünki beynəlxalq danışıqlarda da Persiya deyilir. Molla rejiminin təmsilçilərinin nə deməsindən asılı olmayaraq, Azərbaycan İsraillə əlaqələrini daha da genişləndirməlidir.